Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizə unsuz, xəmirsiz bir pizza hazırlayacağıq. Gördüyünüz kimi gül kələmdir. Gül kələmlə hazırladığımız kiçik-kiçik hissələri rondoya qoyuruq və əzirik. Bugün hazırlıq işini bütün doğrama, təmizləmə, hazırlama tələbə qızların deməli, köməyi ilə başa gəlir. Mən isə ancaq kommentari eləyirəm və onlara siftədən demişdim nəyi, necə etmək lazımdır. Gördüyünüz kimi belə bir kəsməyə oxşar kütlə alındı. Bunu mikrodalğa sobaya 2 dəqiqəlik və ya sobanız, elə sobanız yoxdursa, adi sobaya 5 dəqiqəlik qoyursunuz ki, o elə bil ki, istilənsin. İstilənəndən sonra bir dəsmalın arasına götürün və onu qəşəcə sıxın. Əllərinizi gözləyin, çox isti olur. Sıxdıqdan sonra görürsünüz, əllərin göstərirlər ki, əllərimiz yandı. Və bu qədər su çıxdı, bu bizə lazımdır, onu atırıq və alınan sıxılmış kütləni yenə də qabımıza götürürük. İki dəfə, hətta iki yarım dəfə həcmi azaldı. İndi bunun üzərinə ürəyiniz deyənə davan əlavə edin. Duz, isti yod, biz paprikada əlavə elədik, ona görə rəngi bir azacıq qızardı. Bir yumurta, ağlı, sarılı, siz istəyirsinizsə təkcə ağın qoya bilərsiniz, əgər diyetadasınızsa və ya təkcə sarısını qoya bilərsiniz, fərq etməz. Və indi alınan bu yenə də kütləni yayırıq, biz silikon atlığın üstünə yaydıq, bunu mətbəx kağızının üstünə də yaymaq olar, yağ sürtməyə də ehtiyacı yoxdur, çünki onsuz da yapışmır. Əgər kağızınız yaxşıdırsa və qəşəcə bunu belə dairə şəklinə gətiririk. İndi qalan işlərə görə soyuducu da yəqin ki, pomidor, zeytun, istiyod, nə tapırsınızsa tapsaz, götürürsünüz və doğrayırsınız. Əlbəttə ki, pendirsiz iş başa gələ bilməz, pendiri də rəndədən keçirdirik. Baxın, beləliklə, üstünə lazım olan ərzaqlar da doğrandı, rəndələndi. İndi işimizi davam edirik. Tamam, pastasının üstünə duz, istiyod və ya ürəyiniz istəyən nə ədəbə varsa onu əlavə edirsiniz. Biraz da su ilə onu qəşəcə açırsınız. Daha sonra sürtürük həmin o kələmdən hazırladığımız altlığın üstünə. Üzərinə pendiri, daha sonra pomidoru, istiyotu, zeytunu nə hazırlamışdırsa onu, vegetarianlar əlbəttə ki, qalbasadan, ətdən istifadə etmir. Yox, əgər vegetarian deyilsinizsə, siz həm toyuq ətindən, həm ürəyiniz istəyən ətdən istifadə edə bilərsiniz. Və 200 dərəcəlik sobaya 17 dəqiqəyə bizdə bişdi siz və üzərini biraz göyərti ilə bəzəyə bilərsiniz. Və salam, hazırdır. İndi mən biraz səsimi kəsəcəyəm. Qızlar orada söhbət edirlər, siz onu eşitəcəksiniz. Və kəsmək işinə davam edirəm və tamına baxanda da eşidəcəksiniz. Вкусно. Очень невкусно. Даже непонятно, что цветная капуста. Ну как? Да, вкусно. Ну, пробуйте, да? Берите. Я столько этого поела.
Pizza çox istidir və çox ləzzətlidir. Ona görə mən biraz gözlədim, qızlar isə isti-isti götürüb damına baxdılar. Gözlədiyimizdən çox-çox ləzzətli alındı və sizə də məsləhət görürəm. Dietada olanlar üçün ən böyük bir tapıntıdır. Həm faydalı, həm ləzzətli, həm də ki, valla tərifə layiq alındı, nə deyim. Qızların isə qəhqəhəsi mənə daha çox ləzzət verdi. Gördüyünüz kimi, unsuz da pizza pişirmək olarmış. Şahid oldunuz və sizə də hazırlamağı məsləhət görürəm. İndidən pişirənlərə nuş olsun. Xoşunuz gəldisə, layiq edin, rəylərinizi yazın. Və yenə də görüşərik. Sizə bol ruzu bərəkət, can sağlığı arzulayıram. Görüşənə qədər, video axıra qədər baxdığınız üçün təşəkkür edirəm. Xudahafiz.